Mehdican, çoxlu dərdlər var ki, onlara gəlişinlə əlac olacaqlarını vəd vermişəm. Cümələr axşam qabağı gəlmədiyinə görə səma, yüz illər boyu olduğu kimi qanağlayarkən öz-özümə deyirəm. Ağam yenə gəlmədi. Cümə günləri ürəyim və hamının ürəyi fərağında təpi altında əzilmiş laləyə çevrildikdə öz-özümə bu dərd axır məni öldürəcək deyir, sonra özümə ümid verirəm ki, o gələcək və o an gözümdən bir damla yaş axır. Yanar ürəyimin ən qəmli pərdəsindən danışıram. Mehdican, düzdür, mən pisəm. Sənə layiq deyiləm. Amma sən gəl.